Çində koronavirusdan ölənlərin sayı 909 nəfərə çatıb. Çin Milli Səhiyyə Komissiyası bu səhər bildirib ki, yalnız bazar günü 97 ölüm və 3062 yeni yoluxma hadisəsi qeyd alınıb. Ölkə daxilində son yoluxmaların sayı 40117-yə, həyatını itirənlərin sayı isə 909 nəfərə yüksəlib. 3000-dən çox insanın, o cümlədən ekipaj və sərnişinlərin karantində saxlanıldığı Yaponiyanın Yokohama limanında lövbər alan Diamond Princess kruz gəmisində daha 6 nəfərin yoxlama nəticələri ilə yeni koronavirus yoluxanların sayı 70-ə çatıb. Çindən kənarda ən çox yoluxma qeydə alınan ölkə olan Yaponiyada bu virusa tutulanların ümumi sayı 90-a çatıb və Singapurda isə virusa 40 nəfərin yoluxduğu bildirilir. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatı mütəxəssislərindən ibarət bir qrupun epidemiya ilə mübarizə üçün Çinə getdiyi bildirilir. Tədqiqat işinə Kanadalı epidemiologiya mütəxəssisi Bruce Aylward'ın rəhbərliyi edəcəyi açıqlanıb.